billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdu ve sena'u lillahi rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya'i vel mursalin. Habibina ve habibi ilahil alemin. Ebil Qasim Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve ala Ali ibn Abi Talib ve Fatıma Zahra ve Hasan ve Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetul Qaim el Mahdi sallallahu aleyhi ve ecma'in ve la'anatullahi ala a'da'ihim ecma'in min al-an ila qiyamiddin. Rabbi şirah li sadri ve yassir li emri ve ahlul uğdeten min lisani yafqahu qavli. Sadakallahul aliyyul azim. Aziz müminler, günlerin seyyidi cüm'e gününde ve mekanların alisi Allah evinde evvela özümü ve siz azizleri ilahi təqvaya riayet eləməyə dəvət edirəm. Allah müteal bizleri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Keçən cümlələrdən ahiret mənzilləri barəsində danışırdıq. Ölüm, bundan sonraki bərzəx həyatı, qəbir, bunların barəsində danışmışdıq. Dedik ki, bu geniş bir mövzudur və əslində bizim əqidə əsaslarımız olan bir mövzudur ki, bunun barəsində biz istəyirik əsasən danışaq ki, əqidəvi məsələlərimizi biz doğru dürüst öyrənməliyik, bilməliyik ki, bizim əqidə əsaslarımız nədən ibarətdir və bunları hər birimizin öyrənməsi vacibdir. Ahirət mənzillərindən danışarkən rəcəət məsələsi də xüsusi bir məsələdir və məsum imamların məktəbində, imamiyyə məktəbində rəcəət mövzusu bizim inanclarımızdan biridir, etiqadımızdan biridir. Rəcəətin mənası nədir? Rəcəət lüğətdə qayıdışa deyərlər, qayıtmağa deyərlər. İnsan ki, dünyasını dəyişib, ki onu bərzəxə aparıblar, bütün insanların bir də diriləcəyi gün hansı gündür? Qiyamət günü. Bütün insanları qiyamətdə bir də dirildib öz qəbirlərindən gətirərlər. Lakin məsum imamlar və bəzi zalimlər ki, onlar zülümlərində tuğyan ediblər, tağut əhlidirlər, onları İmam-ı Zamanın gəlişindən sonra bir də dünyaya qaytararlar. Onlar bir də dünyaya gələr, bu bildiyimiz, yaşadığımız dünyaya. Məsumlar bir də qayıdarlar və ondan sonra onların növbəti mərhələsi başlayar. Niyə görə bunları gətirərlər? Mərhum Seyyid Mürtəza bunun barəsində yazır. Deyir çünki, məsum imamları buna görə dünyaya gətirərlər ki, təməlini qoyduqları, əziyyət çəkdikləri bir dənə ədalətli bəşəriyyətin qurulduğu günü gəlib görməkləri üçün. İmam-ı Zaman Əcəlallahu Fərəcəhu Şərif ki, gəlib bəşərdə bir dənə ədalətli yaşam həyatı quracaq və tərtib edəcək. O həyatın bünövrəsini ta Peyğəmbərimizdən məsum imamlara qədər hər birinin əziyyəti olub bu işdə, zəhmətin çəkiblər. Onların ən böyük missiyaları bundan ibarət olub, İmam-ı Zamanın gəlişinin şəraitini qurmaq, yaratmaq. Xanım Zəhra Salamullah Aleyhanın ki, şəhadət günlərini keçdik. Xanım Zəhra Salamullah Aleyha bu vilayətin yolunda ilk bu işin zəhmətin çəkən şəxsiyyətdir. Xanım Zəhra Salamullah Aleyhanın çalışdığı nə idi? Məsum imam gərək nə olsun, bəşərə hakim olsun. Onun üstündə çalışırdı. Deyirdi, haqqın tapdalamışsınız bu şəxsiyyətin. Budur Allahın təyin etdiyi şəxs və bunun haqqıdır ki, gələ insanları ədalətlə rəhbərlik eləyə.
Və həmən iş ki, xanım Zəhra sallallahu aleyhə görürdü, onu İmam-ı Zaman Əccəlallahu fərəcəhu şərif gəlib bəşərdən eləyəcək, sabit eləyəcək. İmam-ı Zaman bütün bəşərə hakim olacaq ki, Quran da bunu bizlərə deyir. Ənəl ərzə yarısuha, ibadiyyə salihun. Bütün bəşərdə Allahın salih bəndələri hakim olacaqlar. Biz görürük ki, bəşər xəlq olandan bugünə zəmin belə bir şey olmayıb. Heç vaxt. Hətta Peyğəmbərimizin zamanında da Peyğəmbərimiz ümum bəşərə hakim olmadı. Ən böyük hakimiyyəti olan Peyğəmbərlərdən Həzrət Süleyman idi. Ələ nəbiyyinə və alih və aleyhissəlam. Həzrət Süleymanın da bir miqdar hakimiyyəti var idi. Bütün ümum bəşərə hakim deyildi. Bəs onda ki, Allah bu vədəni verir ki, ənəl ərzə yarısuha ibadiyyə salihun. Bütün ərz yer kürrəsində Allahın salih bəndələri gələrlər, hakim olarlar. Mənası budur ki, bu hələ ki baş verməyib, demək ki, baş verməlidir. Və bunun baş verməsi İmam-ı Zamanın gəlişi ilə olacaq. O hakimiyyətdə Allah bəzi insanları dirildər, qaytarar yer üzünə. Həm onlar bu işin İftixarını datsınlar, görsünlər həmən o zəhmətin çəkib, canlarını, balalarını fəda etdikləri bu yolun hansı şəraitdə olduqlarını görsünlər. Və həm də bəzi zalimlər ki, tağutdular, tuğyankardılar, zülümdə şiddət ediblər, əhl-i beyti qətl ediblər, onları da qaytarıb gətirərlər üçün onların dünya cəzası hələ verilməyib. Onların dünyadakı cəzaları elə kəsilməyib. Ahirət cəzasını Allah verəcək. Amma Allahın vədəsi var ki, zülm elə bir günahlardandır ki, onun dünya cəzası verilməsə, ahirətə saxlanılmaz. Onun dünyada mütləq cəzası olmalıdır. Ziyarət aşırıda biz nə oxuyuruq İmam Hüseyin Əleyhisselamın barəsində? İmam Hüseyin Əleyhisselamın barəsində ziyarət aşırıda deyilir ki, o şəxs ki, onun intiqamı hələ alınmıyor. Əs-salamu aleyk ya Sarəllah və ibnə Sarih və vitrəl məvtur. O şəxsdir ki, hələ intiqamı alınmayıb. Onlar ki, İmam Hüseyin əleyhissalamın qətlində əlləri qana bulaşılıb, onlar təzdən dünyaya gətiriləcək və cəzaları da veriləcək. Bu, Əhl-i Beyt məktəbinin əqidəsidir, təməl əqidələrindəndir. Bəziləri deyər ki, axı bu... Biraz qəbul olunmaz bir məsələdir. Bizim ağlımız bunu qəbul edə bilmir. İnsanın Allah barəsində əqidəsi kamil olsa, o zaman başa düşür ki, Allah üçün çətin bir məsələ yoxdur. Allah istənilən şeyə kun, fəyəkun. Allah bir kəlmə iradə edir bir şeyin olmasını. Biz bir şey deyərik, ol və olar. Allah üçün bu cür məsələlərin olması mümkünsüz deyil. Və Quran bunun nümunələrini bizə danışır. Biz bir nəfəri öldürdük və 100 ildən sonra onu dirildik. Ki, bəzi rəvayətlər deyir, Üzeyr Peyğəmbərin barəsindədir. Yaxşı, Allah ki, bir Üzeyr Peyğəmbəri öldürdü və 100 ildən sonra dirildi. Demir ki, biz onu yatıstırdıq, öldürdük deyir. Əshab-ı Kəfi ki, 300 il yatıstırdıq deyir, amma Üzeyri biz deyir, öldürdük və dirildik. Və o ayədə çox incə məqamlar var. Mən biraz haşiyədə çıxsam, qaydacam növzuya. Həmən ayədə Allah nə deyir? Deyir, o insanı ki, biz 100 ildən sonra diriltdik, biz ona dedik ki, baxçinən öz minivə, bir uzun qulağın üstündə yol gedirdi. Baxçinən öz minivə, baxdı gördü ki, o tamam çürüyüb, sümükləri qalıb. Ondan sonra biz ona dedik ki, baxçinən xurcunundakı yeməklər və açdı gördü ki, hamısı necə götürmüşdü, o cür təzə qalıb. 100 ildə təbii prosesdə o uzun qulaq ölüb çürüyüb. Amma evdən ki, özü üçün yol azuqəsi götürmüşdü, o azuqa heç köhnəlməyib. Elə necə var, təzə qalıb. Bugünkü bəziləri düşünə bilmir İmam-ı Zaman necə 1400 ildir sağdı və qocalmır. Bu ayə onun dəlilidir. Eyni ortamda, eyni şəraitdə idilər, eyni səhranın üstündə idilər, eyni günəşin altında idilər, biri çürüdü, biri salamat qaldı. Allahın iradəsi bu cürdür. Allahın iradəsi bu cürdür ki, bu yaşadığımız dünyada, cəmiyyətdə mən təbii proseslər nəticəsində qocalıram, amma İmam-ı Zamanı Allah saxlayır. Qocalmır, qocalma prosesi getmir. Və
Və o cür də Allahın iradəsi rəcəət mövzusunda Allah istəyən istədiklərini qaytaracaq. Və bunların da səbəbi var, niyə qaytaracaq? Mərhum Təbərisi yazır ki, bu əqidə İmamiyyə məktəbində şöhrət və təvatür həddindədir. Yəni, bütün üləmanın nəzəri demək olar ki, hamısının rəcəət mövzusundakı məsələdə yekdil rəydədir. Yəni, İmamiyyə məktəbində burada demək olar ki, ixtilaf yoxdur. Hər kəs deyir ki, bəli, rəcəət var və qayıdış olacaq İmam-ı Zamanın gəlişindən sonra. Eyni vaxtda olar İmam-ı Zamanın yaşayışından biraz sonra olar, İmam-ı Zamanın şəhadətindən sonra olacaq. Bu fikirlərdə bəli fərqliliklər var. Amma rəcəətin mövzusunda ixtilafımız yoxdur. Bütün üləma, alimlərimiz deyirlər ki, rəcəət baş verəcək. Məsum imamların özündən də hədis. Mən ləm yu'min bir rəcəətinə və ləm yuqarrinə bir mitətinə fələysə minnə. Hər kəs bizim rəcəətimizə qail olmasa, bizim dünyaya bir də qayıdışımıza qail olmasa, bizim bir də dünyada yaşayacağımıza qail olmasa, ləysə minnə. İmamlar deyir, onlar bizdən deyil. Yəni, sən bu əqidədəsənsə, rəcəəti də qəbul eləməlisən. Rəcəəti qəbul eləməyəni, məsum imam deyir, bizdən deyil əslən. O, əgər bu məsələdə şübhədə qalıbsa, şübhə ilə yanaşırsa. Görəsən, Quranda bu məsələyə dəlillərimiz varmı? Çünki adətən bu cür mövzularda insanlar Qurandan dəlil istəyirlər. Deyir, Qurandan mənə dəlil götür. Yaxşı, Qurandan dəlil götürək. Diqqətiniz olsun, ayəni oxuya. Ki, Quran bu barədə nə deyir? وَيَوْمَ نَحْشُرُ مِنْ كُلِّ أُمَّتِينَ فَوْجًا مِنْ مَنْ يُكَذِّبُ بِآيَاتِنَا فَهُمْ يُوزَعُونَ Peyğəmbər yada sal o günü ki, biz hər ümmətdən bir itdə, bir dəstəni gətirib cəm eləyəcəyik. Onlar ki, bizim ayələrimizi təkzib edirlər. Ayəyə diqqət elədiniz. Bir günü yada sal ki, hər ümmətdən bir itdə, bir dəstəni biz götürəcəyik, qaytaracaq və onları saxlayacaq. Onlar ki, bizim ayələrimizi təksib edirdilər. Bir şəxs gəldi İmam Sadiq əleyhissalamın yanına bu ayənin barəsində sual verdi. Dedi, axı bu ayə ki, oxunur və yəvmə nəhşuru min kulli ümmətin fəvcan, hər ümmətdən bir dəstəni ayırıb götürüb gələrik. Bəziləri, müxaliflər deyirlər ki, bu qiyamətə aid ayədir. Doğrudan bu qiyamətə aid ayədir. Həzrət buyurdu, فَيَحْشُرُ اللّٰهَ عَزَّ وَجَلْ يَوْمَ الْقِيَامَ مِنْ كُلِّ اُمَّتٍ فَوْجًا وَيَدْعُ الْبَاقِينَ Ayə, sən belə düşünürsən ki, əgər bu ayəni biz qiyamətə şamil etsək, qiyamətin günündə Allah hər ümmətdən bir dəstəni dirildib gətirəcək, qalanları boşlanacaq, qalanlarını gətirməyəcəklər. Axı, ayə bunu deyir, biz hər ümmətdən bir dəstəni gətirərik, qiyamətdə məyər hamısını gətirməyəcəklər. Ardınca Həzrət buyurdu, La və lakinnə fil rəcəə. Axı, burada xeyr, bu ayə qiyamətə aid deyil, bu ayə rəcəətə aiddir. وَأَمَّ آيَةُ الْقِيَامَةِ فَهُوَ وَحَشَرْنَاهُمْ فَلَمْ يُغَادِرْ مِنْهُمْ أَحَدًا Qiyamətə aid olan ayə Həzrət buyurdu, budur. Biz onların hamısını həşr eləyərik, dirildərik, gətirərik, bir dənəsi də qalmaz. Hamısını gətirərik qiyamətdə. Dedib, qiyamətə aid olan ayə budur. Amma biz bir dəstəsini gətirərik, bu rəcəətə aiddir, bu qiyamətə aid deyil. Başqa bir ayə deyim mən, rəcəət barəsində bu mövzu çox genişdir, inşallah danışılacaq barəsində. Mən bir dənə müqəddimə verirəm ki, bunun barəsində düşünək. Başqa bir ayədə Qur'an-ı Kerimdə Allah mütəal buyurur, Rəbbənə əmətnə əthnətəyn və əhyəynə əthnətəyn. Allah, sən bizi iki dəfə öldürəcəksən və iki dəfə də dirildəcəksən. Yaxşı, sual eləyirik, Allahın bizi iki dəfə diriltməyi məlum. Yaxşı, bir dəfə dirildib Allah bizi, bir də qiyamətdə dirildəcək. Bu məlumdur.
Bəs Allah əhmət nətnətəyin, bizi iki dəfə öldürəcəksən, biz bir dəfə indi öldük. Və ikinci dəfə harada öləcəyik, qiyamətə də bizə deyiblər əbədidir. Və ikinci ölümümüz ardadır o zaman. Məsum imamlar deyir, ikinci səfərin ölümü rəcətdə qaydanlara aiddir. Onlar ki, rəcətdə qaydacaqlar, məsumlar ki, rəcətdə qaydacaqlar və bəzi tuğyankar zalimlər ki, cəzalandırılmaq üçün dünyada İmam-ı Zamanın əli ilə bir də onların cəzası veriləcək. Xanım Zəhranın qatilinin cəzası verilməyib, İmam Hüseynin qatilinin cəzası verilməyib. Onlar cəzalandırılmalıdırlar, İmam-ı Zamanın əli ilə cəzalandırılmalıdırlar. Onları ki qaytarıb getiriləcək, onların ikinci səfər ölümü var. Və bu ayə onun barəsində kamil şəkildə neyilir? Bizə bir dənə dəlildir. İnşallah Allah nəsib eləyər bu mövzunun barəsində ki, vaxt çox istəyir bunun barəsində danışılar. Ayələrimiz var yetərin qədər, hədislərimiz var yetərin qədər. İnşallah Allahın nəsibi olar, gələn cümlələrdə barəsində danışılar. Allahın verək izzətinə, cəlalına, əzəmətinə. Bizləri İmam-ı Zamanın gəlişində rəcətə şamil olub, qayıdıb o ağanın xidmətində durmağa bizlərə nəsib eləsin inşallah. İbadəllah, usikum və nəfsi bitəqvallah. Əziz müminlər, bir daha özümü və siz əzizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Allah müta'al bizləri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. İslamın ali dəyərlərindən biri müsəlmanların vəhdətidir. Bugün bəşərin bütün o dünyanı qəsb etmək istəyənlərin ən böyük amalı budur ki, müsəlmanların içində təfriqə salsın, müsəlmanları parçalasınlar. Çünki bu günləri bilirsiniz, bəşərdə bu deyilsə, deyilməsə də bugün hər kəsin bunu anlayır və başa düşür ki, bəşərdə bu günləri meşə qanunları hökm sürür. Parçala, hökm sür qanunları hökm sürür. Müsəlmanları bir-birindən ayır, müsəlmanları parçala, müsəlmanları dağır, ondan sonra onları istismar et. İstəyir mədəniyyətlərini istismar et, istəyir sərvətlərini istismar et, hər nəyini istəsin istismar et. Bəşərin bu günləri ideologiyası bundan ibarətdir. Bəs o zaman müsəlmanların vəzifəsi nədən ibarətdir? Müsəlmanların vəzifəsi Qur'ana tabi olmaqdan ibarətdir. Qur'anın bizlərə əmridir. Vəətəsimu bihəblillahi cəmiən və la təfərrəqu. Hamılıqla Allahın ipindən möhkəm yapışın və heç vaxt dağılmayın, təfriqələrə getməyin, pərakəndəliyə getməyin. Bu sözün məğlubiyyətinizin başlanğıcıdır. Hər vaxt İslamın tarixinə baxsaq, müsəlmanlar parçalanıb, fikir ayrılıqları içlərində yaranıb, o zaman müsəlmanlar süqut ediblər, o zaman müsəlmanlar məğlub olublar. Nə qədər biz bir-birimizdən ayrılsaq, nə qədər bir-birimizdən üz çevirsək, bu bizim nədir? Məğlubiyyətimiz deməkdir, müsəlmanların zəifləməsi deməkdir. Allah deyir, müsəlmanların güclənməsi üçün gələk vəhdət ola, möhkəm ola. Fikir ayrılıqları labüddür. Çox təbiidir. İnsanların bir cür fikirləşməsi ümumiyyətlə mümkün deyil. Heç Peyğəmbərimizin zamanında da bütün insanlar eyni vahid əqidədə, düşüncədə deyildilər. Məyər Peyğəmbərimizin ətrafında yanlış düşüncəli müsəlmanlar yox idi. Peyğəmbərin düşüncəsindən kənar çıxan insanlar yox idi. O zaman biz baxa görək Peyğəmbərin onlarla rəftarı necə idi? Peyğəmbər onları təkfir elədi, Peyğəmbər onları qovdu, Peyğəmbər onları uzaqlaşdırdı. Yoxsa Peyğəmbər çalışdı ki, bunları cəm eləyə və bəlkə islah eləyə bilər. Bəli, islahatlar aparılmalıdır. Əqidələr doğru dürüst çatdırılmalıdır. Lakin tez bir-birimizi təkfir edib lənətləmək bütün məraciyin nəzəridir. İstəsiz oxuyun. Deyirlər, mümin fasiq olsa, yəni müminlən mənzur budur ki, Allahı qəbul edir, Qur'anı qəbul edir, məsumları qəbul edir. Bilirsiniz də, qədim bütün hədislərdə keçmiş mümin kəlimələsinin mənası budur.
Bir mümin birden fasık olsa, günahkar olsa, ona lənət demək olar mı? Bütün mərazinin nəzəri budur ki, haramdır. Yəni, aşkar görürsən ki, misal, içki içir, deyir, onu lənət deyə bilmərsən. Fasıqdır, günahkardır. Cəzasını Allah verəcəkdir. Amma lənət deyə bilmərsən. Bugün müsəlmanların içində elə bir dənə təfriqə salıblar ki, çiyin-çiyinə namaz qılan qardaş biri digərinə lənət oxuya bilir. Və hədislərimiz nə deyir? Deyir, bir insan bir insana lənət deyərsə, əgər həqiqətdə o insan lənətə şamil insan deyilsə, o lənət özünə qayıdır. Qiyamətdə lənətin mənası nədir? Allahın rəhmətindən binəsib olsun həmən şəxs. Qiyamətdə gedib görərəm ki, Allahın rəhmətindən binəsibəm. Allah niyə? Deyirsən ki, sən özün bu duanı eləmişdin. Allah, mən özüm üçün belə dua eləməmişdim. Deyir, filan mümin üçün eləmişdin. O lənətə şamil insan deyildi, onu sənin özünə qaytardıq. Öz cəzandı bizim dinləndirsək, çək. Ona görə vəhdət amili, vəhdət məsəli çox önəmlidir İslam dinində. Qur'an buyurur, İnnəməl müminuna ixva. Bütün müminlər bir-birinə qardaşdırlar. Qardaş bacıdırlar. Bu doğma qardaşlıqdan irəli bir məsələdir. O zaman insan qardaşları ilə necə rəftar eləyir? Atadan, anadan bir qardaşlarımızla necə rəftar eləyirik? Hər sərfində onları biz, belə deyək, özümüzdən kənarlaşdırırıq mı? Yoxsa qardaşımızın səhvi ilə belə onu biz qəbul eləyirik, ondan keçinirik. Və deyir, möminlər gərək bu cür olsunlar. Həzrət Peyğəmbərə əkrəm buyurur, Əl-Müslümü əxl-Müslim, müsəlman müsəlmanın qardaşıdır. La yazlimuhu və la yüsəllimuhu. Ona zülm eləməz. Onu düşmənə təslim etməz. Bu Peyğəmbərimizin sözüdür. Qardaş, müsəlman qardaş və düşmənin ayağına vermə. Bugün düşmənlər deyir, hazır fürsət gözləyirlər bizim aramızdakı təfriqələrdən istifadə eləsinlər. Allah Peyğəmbəri deyir, qardaş və düşmənin ayağına vermə. Səhvdir, taqsırkardır, günahkardır. Amma düşmən ayağına deyir, vermə. وَلَا يُسَلِّمُهُ وَمَنْ كَانَ فِي الْحَاجَةِ اَخِي كَانَ اللّٰهُ فِي حَاجَةِ Əgər sən qardaşının bir hacətin yerinə yetirsən, Allah da sənin hacətini yerinə yetirər. وَمِنْ فَرَّجَ اَنْ مُسْلِمٍ كُرْبَهُ فَرَّجَ اللّٰهُ عَنْهُ بِهَا كُرْبَهُ Hər kəs qardaşının bir qəmini aradan aparsa, Allah da onun qəmini aradan aparar. يَوْمَ الْقِيَامَةِ Özdə qiyamətin qəmini Allah aradan aparar. وَمَنْ سَتَرَ مُسْلِمًا سَتَرَهُ سَتَرَهُ اللّٰهُ يَوْمَ الْقِيَامَةِ Hər kəs qardaşının, müsəlman qardaşının bir eybini örtə, gizlədə. Qiyamətdə deyir, Allah da sənin eyblərini örtər, gizlədər. Məhər bizim özümüzün eyb nöqsanları yoxdur. Niyə ancaq öz qardaşlarımızın eyblərini arayırıq, araşdırırıq? Bir var məhşur olan bir nöqsan. Məsələmiz bugün bu deyil. Araşdırırıq, sanki bir-birimizin canına belə düşmüşük ki, birinin nöqsanını eşidəndə biləndə şadlanırıq. Bax, bu artıq mənim içimin zəlalətinin nişanəsidir. Ki, mən qardaşımın nöqsanını eşitdim və şadlandım. Demək ki, mən ona hələ qardaş bilməmişdim. Mən öz doğma qardaşımın eybini eşidəndə sevinirəm, yoxsa xəcalət seçirəm, məyus oluram, düzəltməyə çalışıram. Niyə biz biri digərimizə qarışıq oluruq? Məyər bizim öz nöqsanlarımız yoxdur, heç ondan bundan nöqsan axtarırıq. Bəzən, bu şeylər bəzən deyilməlidir, əzizlər. Bəzən elə bir insan orada, burada, ondan bundan nöqsan axtarır ki, özü hey günahın içindədir. Haram məclis deyirsən gedir, haram yer deyirsən gedir. Nə günah deyirsən eləyir, amma gəlir başqalarının əməlini elə mikroskopla incəliyir. Adam çox təəccüb eləyir. İnsaf dinin yarısıdır da. Mən özümü günahkar bilirəm də. O zaman mən ki günahkaram, başqalarının günahının araşdırılmasın mən. Ayıb deyil mənsin. Bir şəxs gəlmişdi imam Baqir əleyhissalamın yanına, ağa ilə görüşdü, dedi ki, ağa, mənim bir dənə qardaşım var, çox mömin adamdır, çox mütədəyyin adamdır. Namazı, orucu, zikri, də bir başqa aləmdir də. Amma sənin vilayətini qəbul eləmir. İmam Sadiq əleyhissalam dedi ki, mənim vilayətimi qəbul etməyə ona nə mane olur? Dedi Allah təqvası, ağa təqvası onun
Deyir ki, mənim təqvam imkan vermir ki, İmam Baqirin vilayətin, imamətin qəbul edeyim. Bəzilərimiz bu cür deyir. O qədər təqvalıyıq ki, heç kim iqtida eləmirik. Yəni fikirləşirik ki, bəşərdə bir dənə saf adam mənəm, ondan qalan hamısı nədir? Günahkar adamlardır. Heç kimi qəbul edə bilmirik. Dedi ki, bəs o ki deyir, mənə təqvam imkan vermir onun vilayətini qəbul eləmək, o zaman qardaşıma deyərsən, filan tarixdə, filan yerdə, filan çayın kənarında heç kim yox idi ya, orada filan günahı nə əcəb elədi? İmamdır, Allah bəzən bəzi qeybi məsələləri onlara çatdırır. Bu şəxs gəldi qardaşına deyəndə deyir, vurdu başına ağladı. Dedi, Allaha and ola ki, o məsələmlə heç kim görməyib və heç kimin xəbəri yox idi. Əgər bundan xəbər verdisəm, onun imamətini mən qəbul elədim. Məsələ budur, imam, məsum imamlar heç vaxt abır aparmazlar. Sadəcə bəzən bəzi insanı özünə tanıtdırarlar ki, yəni sən busan, sən özün günahın içində mürtəkib olmuşsan, sən hansı günahsızlıqdan danışırsan, hansı səhvdən nöqsandan danışırsan. Və elə gələn sözümü mən yekunlaşdıram ki, əzizlər, həqiqətən İslamın dərdi için, millətin dərdi için bizim bir araya gəlməyimiz vacibdir. İnanın ki, bu bizim bu günləri bir müsəlman borcumuzdur. Şəxs olaraq mümkündür biri digərimizdən xoşumuz gəlməsə, evinə getmə, evinə gəlmə, onunla oturub çay içmə. Ola bir başqa məsələlərdir. Bütün insanlar bir-birinə ürəyi yatımlı olmur, bu təbii bir məsələdir. Həzrət Peyğəmbərin görürsən, məxsus çevrəsi var idi. Amma görürsən, bütün müsəlmanlarla müdarə eləyirdi. Döyüşlərdə də onları çağırırdı. Gəlin, İslamın döyüşü var, bir yerdə gedək iştirak eləyir. Demir, deyir, sən biraz sapmısan, deyir, sən bizlə iştirak eləyə bilmərsən. Belə, qarşıdan da ki, sabah artıq dekabrın 31-idir. Həm yeni ilimiz təhvil alır, təzə il gəlir biz üçün. Və həm də xalqımızın həmrəylik günüdür. Yəni birlik ki, mövzumuz elə birlik vəhdət idi, həmrəylik günümüzdür. İnşallah ki, Allah nəsib eləsin xalqımız, millətimiz doğrudan bir gün yox, ilin hər gününü həmrəy olsun, bir əqidədə, bir amalda cəm olsunlar. Necə ki, biz məsələn 44 günlük müharibə zamanında fərqli fikirlərimizdən, fərqli düşüncələrimizdən asılı olmayaraq, fərqli baxışlarımızdan asılı olmayaraq hamımız cəm oldu. Allah onu nəsib eləsin ki, xalqımız həmişə bir yerdə olsun. Və məsələn, bir məsələni də mən qoy deyəm ki, məsələn, bəzən indi sabahki gündə insanlar bir-birinə təbrik deyirlər. Yeni ilim mübarək olsun deyirlər. Bəzi həqiqətən biraz anlaşılmazdır bu məsələlər. Görürsən, bəzi insanlar var, çox, belə deyək də, fikirlərində çox biraz, bilmirəm, yumuşar deyim, amma söz tapmıram onu demək üçün. Biraz çox radikaldırlar sanki. Məsələn, biri ona deyəndə ki, məsələn, yeni ilim mübarək, tez üsyan eləyirsən, nə danışırsan bu? Qardaş, ilvün təzə gələn ilvi mübarək sən için arzu eləyir. Dua elədi, burada nə pis iş gördü ki? Təzə ilin gəlir, bərəkətli olsun. Hər belə deyək ki, ölkənin özünün yeni ili vardır. Bəzi ölkələrdə Novruzda başlayır, bəzi ölkələrdə Muharrəmdə başlayır. Bizdə də indi yanvarın birindən təzə il başlayır. İlimiz təzə ilə qədəm qoyuruq. Bu təzə ilimiz mübarək olsun. Burada nə pis iş var. Bir-birinə təbrik deyək. Bir nəfər bunu hətta məsələn özü üçün bir süfrə açıb bütün məraciəyə sual veriblər. Əksər məraciənin nəzəri budur. Öz özlüyündə bayramı keçirməyin heç bir işğalı yoxdur. Hətta təbrik deməyin bir məsələsi yoxdur. İçində günah məsələsi olmasın. Təbii də orada indi süfrəyə Allah göstərməsin, hər hansı bir günah bir şeydə qoyulacaqsa, onu elə Novruzda da qoysun haramdır. Allah göstərməsin, dini bayramlarda da qoysun haramdır. Ona görə də bir sabahçı bir gözəl gündür bizim üçün, xalqımız üçün. Həm həmrəylik günümüzdür, həm də elə ilimiz təhvil alır. Allahdan arzu eləyək ki, bu gələn təzə ili bizdən, xalqımıza, millətimizə xeyirli, bərəkətli qərar versin inşallah. Allah mütəal
Bu günləri bizə yaşadan şəhidlərimizi qəriq rəhmət eləsin inşallah. Qazilərimizə, xəstələrimizə acı şəfa kərəm eləsin inşallah. Allah bir də xalqımıza, millətimizə yaman günlər göstərməsin. Allah dünyasını dəyişən haqq sahiblərimizi rəhmət eləsin. Bol bərəkətli, biminnət, halal olsun Allah xalqımıza nəsib eləsin.